Milli Məclisin plenar iclasında məhkəmə hüquq islahatlarının dərinləşdirilməsinə dair prezidentin fərmanı icrası çərçivəsində hazırlanan ikinci qanunvericilik paketi müzakirəyə çıxarılıb. Millət vəkilləri özəl ekspertiza mərkəzlərinin səlahiyyətlərinin artırılmasını təklif ediblər. Təklif edilən dəyişikliklərə əsasən ölkədə yeni bir hüquqi institut, özəl məhkəmə ekspertizası institutu yaradılır. Vətəndaş dövlətin məhkəməyə təqdim etdiyi ekspertiza ilə yanaşı, özünün istəyi ilə özəl ekspertiza mərkəzlərinin rəyinin də məhkəməyə göndərə biləcək. Mülki işlər, inzibati işlər və inzibati işlərə dair xətalar üzrə məhkəmə prosesinin iştirakçıları öz təşəbbüsü ilə və öz hesabları ilə dövlət məhkəmə ekspertiza müəssisələrində və özəl məhkəmə ekspertizanın ekspertlərinə tapşırıqları verə bilər və nəticələri məhkəməyə təqdim edə biləcəklər. Amma bildirməliyəm ki, cinayət işlərində məhkəmə ekspertizası yalnız dövlət tərəfindən həyata keçiriləcəkdir. Elə müzakirələr də özəl ekspertiza mərkəzlərinə cinayət işlərinin həvalə olunmaması istiqamətində oldu. Millət vəkilləri daha çox cinayət əməli ilə bağlı verilən qərarlarda narazılığın olduğunu bildirdilər. Yadımda şu uşaqlar barmaqlarını tuturdular belə, deyirdilər ki, bu vurdu, bu gətirdi, bu bişirdi, bu yedi, vay cüzuluya heç nə qalmadı. İndi bu müstəqil ekspertizalara nə qalır? Çərçivəni daraltmağın heç bir əhəmiyyəti yoxdur. Biz bilirik ki, bir çox hallarda məhkəmələrdə ekspertlərin, xüsusilə də dövlət ekspertizasının belə deyək, bir tərəf və ədalətli olmasına dair ciddi şübhələr yaranır. Bu elə bir şey dövlət ali təhsilinə böyük imtiyazlar versən ki, filan yerlərdə işləyə bilər, amma özəl ali təhsilə bu imtiyazdan məhrum eləyirsən. Vətəndaşlığın narazı qaldığı problemləri çözə bilməyəcəyik və bu ən çox narazı qalan istiqamət də məhkəmə süründürməçiliyidir. Bizim qanunvericiliyimizdə yeni bir institutdur. Gəlin biz bunu aprobasiyadan keçirək. Bir yoxlayaq, görək bu ekspertlər özlərini necə göstərəcəklər. Ondan sonra əlbəttə bunların səlahiyyəti daha da genişləndirə bilər. Dəyişikliklərdən digəri isə vahid məhkəmə sisteminin yaradılması ilə bağlıdır. Məqsəd ədalət mühakiməsi həyata keçirilərkən məhkəmələr tərəfindən hüquq normalarının eyni cür tətbiq edilməsini təmin etməkdir. Fərqli məhkəmələr oxşar işlərdə diametrik əks qərarlar qəbul etməsi nəticəsində də şikayət və kassasiya şikayətlərinin sayı artır. Bəzi işlərə isə Ali Məhkəmədə bir neçə dəfə baxılırdı. Məhz bax, bu cür problemlərin həllinin aradan qaldırılması üçün vahid məhkəmə təcrübəsinin yaradılması vacib bir məsələdir. Təsəvvür eləyin ki, deyək ki, konkret bir cinayət tərkibidir. Onu bir müstəntiq bir cür tövsiyə eləyə bilər, bir müstəntiq başqa cür tövsiyə eləyə bilər. Bu necə ola bilər? Qanun eyni, maddi hüquq eyni, prosessual cinayət məcəlləsi var, cinayət hüququ var, cinayət məcəlləsi var. Və bu da nəticədə gətirir müəyyən narazılıqlara səbəb olur. Və cənab prezident də bizim qarşımızda, Ali Məhkəmənin qarşısında məsələ qoyur ki, ümumiləşdirmə aparın, bütün məhkəmələrə konkret izah verilsin ki, hansı cinayət, hansı hallarda necə cür tövsif olunmalıdır. Müzakirələr zamanı millət vəkili Siyavuş Novruzov mülki ziyan vuran şəxslərin işləyərək zərər ödəməsini təklif etdi. Biri cinayət törədib, mülkiyyətə ziyan vurub, birinin mülkiyyətinə ziyan vurub. Bunu aparıb həbs olunur, qalır içəridə. Ayrı-ayrı dövlətlərdə bu praktika var. Deməli, həftənin 5 günün bu işləyir, vurduğu ziyanı ödəməklə məşğuldur. Həftənin şənbə və bazar günün gedir həbsxanada oturur ki, bunun həm məhdudlaşması var, həm də vurduğu ziyanı ödəməsi var. Məhkəmə hüquqi islahatlarının dərinləşdirilməsi ilə bağlı dəyişikliklərin 2020-ci il yanvarın 1-dən qüvvəyə minməsi nəzərdə tutulub. Atin Əhmədova, Ramin İsmayılov, ATV Xəbər.